Gəlin bura. Hə, magic eləyirdin. Necə eləyirsən magic-i? Nə oldu indi? Yoxdur görürəm. Barmağı yox eləyirdin belə. Onu da elə də bilən, o magic elə. Oh! Meryem, bir de nereye sabahın xeyir nene? Dinlendirme, beş tane nene işitmedi. Beş tane. Beş tane sözünü demeydi nereye sabahın xeyir nene? Biraz beş tane. Ey, bir de matı da gönder neneye. Sokul, bir de laf görsen nene, film laf. Bir de laf görsen. Ay, don't iş. Aksa rain geldi nene. He, rain geldi. Malades. Ha. Danışın görə. Meryem, hara gedirik? Sən təklif eləmişsən də bu gəzmək. Məsələ gedək. Sonra. Marşala gedək, sonra hara gedək? Hə. Abbas donatı. Abbas donatı sonra? McDonald's sonra? Hoppaş. Bela haransa deyirdin? Santa ne? Santa Monica. Santa Monica'ya gidiyor. Salam veriyorum dostlar. Bu günlere yine de aileyle vlog edirik, gidiyoruz. Kamera yandıran şimdi aytan ben böyle vaxtı dinleyeceğim. Demek ki ben geçen günlerde gitmiştim ayakkabı almağa, onu çekmiştim. 3-4 tane yere gittim, hoşuma gelen olmadı. Axırıncı yere de gittim, New Balance şirketi olmadı. Ben de 2 tane şirketin ayakkabısını alırım diyorum. New Balance. Ha, şimdi eynisini alırım, okey de o şey, ben rahatlığım beren sen istirde ne bileyim. Alırım da eyni alırım. Ha, problem olur ki eyni ayakkabıları alırım başka renklerde. İki şirketi, Clarks şirketi de bir de New Balance'dı. Clarks indi istemiyorum, New Balance istiyorum. Ona göre bir tane Santa Monica'da yeri var, indi gedirəm ora. Biz yol giderken de siz köhnə getdiyim yerleri kısa-kısa fragmentlerine size görsədirəm, baxın. Sonra da biz qayıdırıq bu videonu. Skechers Outlet təzədir. Uşaqlar üçün də var yer. Burada bir dənə yer tapıb saxlayacağam. Desən bu arxada da öz yeridir. Öz parkinglər var. 50% endirim, ikincini alsan. Bunlara baxıram, yavaş-yavaş baxa-baxa gəlirəm. Qiymətlər fərqlidir. $49, $64, $99 cürbəcür qiymətləri var. Modellər ancaq o qədər də super deyil. Bunların öz stili var. Bu biraz yaxşıdır. $70. Həm də yüngüldür. Air. Nike'ın Air Noxure. Goodyear ayakkabılar, rezinləridir. Çox yüngüldür. Bunu geyinib baxmaq olar aslında. Geyindim. Çox da qəşən görsənir məncə. Amma biraz əvvəl. Gəzdim bir iki dənə
baktım ayakkabılara da hoşuma gelen olmadı. Onu test çıktım. Başka mağazaya gelmişim. Burada Reebok var. $64, $59. Aynı modeldi. Renklerine göre kıymet değişir. Bu da geçenli. Bu da geçenli. Neyse bu da var renkli karşı. New Balance çok yüngüldü hattına artık. $70. Benim ayakkabılarım New Balance'dan da çok istiyorum. Bir model var, onu alırım hemen şey. Ama bu taze de diyorsam bunu hiç görmemiştim. Çok yüngüldü. Böyle hoşlanmıyorum, kalındı. Kaliforniya için yararlıdır bu. Ben hemşire aldığım modelin başka rengi. Birinci defa bununla almıştım. $69. Bu hoşuma geldi, bir de bu hoşuma geldi. Bu çok kaşendi. $90, bu süperdi. Yüncül dözü. Çok kaşendi. Klasik ayakkabılar da var burada. Bu kaşendi olsa. Kıymetli kabağımı. Öyle bir müntaç başta makasin sattılar. Burada da makasin var. Öyle zehrem gelir bu ayakkabılardan indibusa. Havaya versileceğim ben. Buradan da çıktım. Şimdi gelirim bir başka yere. Görüm orada tapabilirim yoksa yok. Tapabilmezsem başka vakti gelebilirim. Ayten Han, bu ne deydi sen? Ayakkabımı yamıştım. Aha, ayakkabını yamıştın. Şimdi falan yadonantı olsun. Göytay metodudu bu. Göytaylar böyle ayakkabı var. Göytay metodudu, Göytay. Ay seni Göytay. Abi bomba sebepten. Uşağılığından danışırdım. Uşağılığından. Ayten'e deyir, ben seçim seni, sen de danış. Kulluğa gönderdiler. Lençanlar bir kulluk sözü dedi. Cedirdim kulluğa evden. Mikroyondan cedirdim ayağla. Halamcıyla, nenemcıyla kazanıza getirmeye. Ben de yüz yumuşak idim biraz. Gelirdim. Dedi, aaa. Rüya, dedim ne dayım var. Bir tane şey yattan çıkıp. Gel tezden gidersen. Ben de hissettim, yüz yumuşak adamım. Deyirdim, ben de love dedim. Ben love eliyordum götürmek. Yani ben de love eliyordum, anamın sözünden çıkabilmirdim. Dedim, ben yakışık o cedimde, gelirdim tezden. Özünden boydan yolu gidiyor. Acaba siz deseydiniz, ben... İndi on kartta gel tapım diyorum, neyse kilometre gidirdim her gün. Mektebe de ayaklandı. Kilometrelerde. Oha. Dördü. Lençanda yaşanabilir de. İkinci mikroyandan Tesla Şadlık evinden. İkinci mikroyan Şadlık evinin yanında kaldım. O dağılan bina. Oradan gidirdim ayakla Çiçik Bazarı. Çiçik Bazarı şey... Ay Allah, mehlen alı yad paraydı, yadından çıkıp indi. Çok şey yadından çıkırıp... yaklaşım şey olur. Silinir yavaş yavaş böyle şeyler. Ben de kulluk uşak olmuşum ama nenem. Ya ben halam, hala kurban bir tane bunu elədirdim baş üstü. Halam hala çağırırdı. Sen ayağın deyip bize düşür rəhmətli Füzuli. Gel bize maşın təmizlə. Gel dedim o maşın təmizləyirdim, bir işim azad verirdi. Ha, dedi bu oğlan, bu uşağın ayağı mənə düşür. Açan. Sonra işi olmayanda zeyn verirdi ki, neynisin evde? Dedim, heçsin, gel bize. Dedim, niye? İşim yoktu, gel otur biraz benden. Başını zaten temizliyor. Kişi inanırdı da, kişi için inanırdı da o bende. Herkesin de olurdu ya. Öyle bir, ben cedirdim seyircisi gün, ya bir gün sonra ona zeyn geldi ki, reis var, cet sık reis. Allah sana rahmet versin. Allah rahmet versin. Maralı momentleriydi ya. Neyse, böyle de. Gitti. Maralı şeyleri başlıyordu, inşallah. Geçen bulut dolmalı mı? Çünkü öyle de var. Burada yok. Böyle de. Yaşırıydı. Hiç burada ayağla gidilesi mesafe yoktu. Yok. Ayağla hara gidiyorsun. Öldürerler yolda da. Ayağla bir, iki, üçüncü de ön telefonu uğradılar. Raz bu herhalde yolda. Hatta Santa Monica'da iyi. Ben Marshall götürmeyi. Santa Monica'da evi. Düz kal. Böyle kalsın sonra yüreğim bulanır. Çok açtı. Çattı yüce şu an.
Geldi, çatdı Santa Monica'da. Söv, şöyle açıqdır, gəl. Məryəm, gəl. Bir dənə love elə mənə. Bir dənə haqq görsət. Canım sən mənə. Yes sir. Bakma benim için. Buyurun müəllim, nə xoşdur ya? Aha. Aha. Görür. 90 dolar. 130-140 dolara. Bu da şimdi burada. 100 dolar, 200 dolara da bu. Baha da ki. Çok baha değil. Biliyorsun etçi. Ama geçen baktı. Etçi. 160 dolar, 140 dolar. Daddy. Good job. Benim hangisi geçendi? Baby Diane? Yes, otur. So there are no nines in this. This is the smallest. This is a 10. And this one, I can double check. Oh. Okay. This is a 9. I'm going to try this. Yeah. Rahat. Neçə vaxtı bu geyinsin? Bunun geyinini bu çox rahat. Bu inanılmaz rahat. Yəni ayaq tam elə bil ki oturur burada. Ha? Bakın, give That's why I made it. That one okay? Yeah, that's. Yavaş. Zamanlar. Oh, bu da geçerli. Şimdi sen ayağım seni yapışır ayağa. Ey. On biraz bahat. Ben etse de bu. 160. 130 budur. Ama 139, 170 taksit üstünden ya 190. Aha. Bu ayakkabı ayağı ölçen. Okay, how to do? Step up. And just stand still, okay? Okay. Okay. Don't take a video. Yeah. Interesting. Should be 7. They will give you exactly the size. Mm-hmm. Oh, okay. The size and the width. Some shoes are cut shorter in the front, but you have 1 foot that's 7, 1 foot that's 7.5. Uh-huh. Şalvar mı kaldır yukarı? Roll them up. At the bottom? Oh, okay. Like a little that? Bit, a little bit more. A little bit pull more. Them up to here. Oh, okay. Okay, Mandona göre yüzüydü, ha? Oh, this is accessory, right? Yeah. Ah, okay. And step up. Let's see, do you wear insoles? What? For your arches? No. No. Yeah, because your feet are kind of flat on this side. Really? Yeah, it rolls in a little bit. Oh. Bir ayağında düzlüğü var. You come in. Böyle şey mi? You can okay. Look around, somebody be with you in a second, okay? This is Europe, sorry, right? You are 9. 1 9. One foot is 9 wide, one's 9.5 regular. Okay. So you can do either or. Your left foot is bigger like hers. Yeah. Okay. Arches are very low though. My size is a 9 for the yes, usual 9. Mm-hmm. So Europe size is 42. Yeah, 42. Europe size. So yeah. It's supposed to be 42. Yeah. Oh, okay. Yeah, oh, 32. 32 Europe. Okay, Europe. But just. Yeah, she's between 31 and 32. 31 okay. And 32. But US size? But US size? US size is UK. UK. 13.5. 13.5. Yes, and a half. Yes, 13. Usually we exactly the same. Mm-hmm. 13. They were yes. Exactly the same. They were exactly okay, the same. Exactly yeah. The same. No. And then roll the pants up a little. Don't move, okay, baby? And try okay. To stand still, okay?
Wait, wait, don't move, okay? Help him, madam. So you're up 24. Okay. Her right foot is a little bit bigger. Okay. Right. And then she's an 8. Exactly. Exactly an 8. And you're in USI. Okay. İndi də zəng gəldi Mələyin sabah diş həkiminin. Nədir? Prostat checking olacaq Mələyə. Okay. Yox. Examinlər dişlərə yoxlayacaq. Çünki onun çəkmə dişlərində demişdi nəsə gecikmə var. Qadın belə demişdi. Ayaqqabını da aldım. Həqiqətən də neçə gündür bu gəzirəm, videolardan da gördünüz. Hələ bunun kimi ayağıma oturan ayaqqabı olmamışdı. Nə yalan deyim. Düzdür, qiyməti biraz yuxarı oldu, amma ayaqqabı da məsələn, mən ildə 1-2 ayaqqabı alıram, çox almıram. Onca məncə ildə 1 dəfə, 2 dəfə ayaqqabı alıramsa, normal qiymətli ayaqqabı ala bilərəm. Amma hansı ayaqqabı da almışam, onu bircə kommentlərdə deyərsiniz. Qızlar hara gedirik? Mələk, sən hara? Mələk? Hə? Hara? Hara gedimizə? Mələk var, nə istə? Hara gedirik? Sən hara istə? Target cheeseball. Target cheeseball. Hə. Onda yolumuzun üstü bir target var, gedək orada. Davay. Mələk single-eyədən bələk. Dəri yolla başlayırdı. Nəyə başlayırdı? Computer. Tapdış. $6. Əslində ha. Bunu nəsə gəlmişdi. Bunu Walmart'dan dedim də almışdı. Yaxşı. Niyə? Bu da əslində tapdı olmalıdır. Bunlar niyə gəlmişdi? Xışdan onlar oynasa. Bu self-checkingdir. Gəlsən özün kassa olmadan bunları eləyirsən. Payment seçsən, bunu saldın bura. Cash istəyirsən, yox, cash istəmirəm. İstəyəndir, bunları bassın, sənə cash pul verir. Kartımızın parolunu yazılır. Mən qalmam ana. İndi Target'dən çıxdı. Xanım, bu Target'in girişində bir dənə zəhmət olmasa bir görsət bizim izləyicilərimizə. A, bu ara şey yadından çıxmış deyəcəm. 40,000 abunə oldu. Təbriklər. Onu bilmirəm necə deyirlər, amma yəni ki, sağ olun izlədiyinizə görə, abunə olduğunuza görə. Vloglara əsasən sevənləri mən alqışlayıram, həqiqətən də. Son çıxışımdan sonra başa düşdüm ki, comment yazmağın mənim üçün nə qədər önəmli. Əsas bunları da qoyarsın, səhərləyərsin. Şimdi onsuz da zəniyəm, qarşımda bunlar da qəcəndə bakım, heç də şey eləyə bilmirəm, mən şey, şimdi sattıra bilmirəm. Onu deməkdir ki, inşallah bir dənə imkan verirsiniz, bir dənə söz deyirdim. Please, xayiş edirəm, bir ata olaraq. Ba əsəbləşərəm ha, ba. Ba ata əsəbləşərəm. Jüdə də əsəbləşmir. Əsəbləşəndə soyan var ki, əsəbləşərəm, bu gülürlə, mən də gülürəm. Başım, onu deyirdim ki, son çıxışda demişdim ki, yəni biraz daha fikirləriniz dolğun olsa, video haqqında olsa mənə xoş olar. Ondan sonra nə qədər maraqlı komment gəldi, hələ mən də hələ qabağıma çıxan maraqlı kommentlər hamısına cavab verdim. Daha da deyir, süpürgəni aldan almışdım, dedim, İran marketindən. Yəni ki, yazın da bir yaxşı fikirlə yazın. Allah saxlasın, Allah balları saxlasın, can sağlığı, bunlar hamısı gözəldir, hamısı bildir. Amma fikir, ümumi fikir, nəyəsə bir reaksiya.
O daha mı daha böyle aramızda şey belçidir. Ne derler ona? Münasibeti belçidir. Vlogda çok şey görsətmək olur. Məsələn, amma vloglarda daha çok görsətmək lazım. Məsələn, getdiyimiz yeri görürsən, qiymət görə bilərsən orada, marketin, mağazanın bir görüb təsvirin yarana bilər ki, bu yerlər necə yerlərdir, küçələrini görə bilərsən. Mənə görə, mənə maraqlı gəldiyinə görə önce bu tərzi seçmişəm. Kamera qabağında çox danışmağı da xoşlamıram. Görsədib danışmaq daha maraqlı olur bəncə. Bununla da iki dənəfə çoxu yəni ki, razılaşdı. Bu da sevindirici oldu. Ya, izlənətmələr də hiss olunur ki, vlog xarakterini, hə, göstərinə gəlir. Hə, düzdür. Maşın videolarına daha çox baxırlar. Amma mənə çoxluq yox, kəmiyyət, keyfiyyət söhbəti maraqlıdır. O maşın izləyənlər falanlar, onların öz necə deyim, kanalları var, o kanalları tapa bilərlər. Amma bizdə o mövzular düşəndə olur. Yəni, öz başımıza gələndə, özümüz nəsə axtaranda edəndə onları gedib çəkirəm deyənə. Görürsən ki, maşın paylaşdım 20 min, vlog paylaşdım 5 min baxıldı. Böyle şey olacak, vloglara bakanlar xüsusi insanlardır. Xüsusi. Hadi gideceğim, bir de deyelim. Çək, hanım, çək. Sol tarafta Porsche. İran. Bura Westwood'dur uşaqlar. Çox geçen, çox böyle ürək açan yerdir bu Westwood. Los Angeles'da Westwood yazılır bu ərazini xəritdə görəcəksiniz. Evlər biraz bahadır. Çox bahadır. Çünki burada universitetlər çoxdur. UCLA falan bu tərəfdədir deyənə. Biraz bahadır. Həm də ki burada varlı İranlılar çox yaşayır. Burada İranlılar varlıdırlar. Biraz çox yaşayırlar və verici də normal vergi verdiklerine göre istemez araziye təsir edilir ve kıymeti kaldırır. Ama süperdi. Baha deyince necə? Yani normal Amerika şartlarına göre evde iki nöfer yaşasa heç baha da, iki nöfer işləsə heç baha da sayılmır. Ama böyle təzə gələnlər üçün immigrant kimi, yani köçənlər üçün, biz kimi adamlar üçün bu biraz baha sayılır. Bir otaq məsələn 2500-3000 dollardır. Hə. Shoppingə. Yəni gedirik İskəndər almağa. İskəndər ürəyimizdən keçir. İskəndər o kəmfə yumuşdur ondan. Sifarişimizi verdik. İndi burada gözləyirəm. Türk qardaşlarımızın restoranıdır. Yaxşı yerdir. Gəlmək olar bura. Matbox mu bu? Super. Günəşdi götürmüşdüm. Bu günlərdə hava buluddur. Bura baxışın qiymətinə qaldırdı. Hə. Ayda bir dənə şey yatdan çıxdı. Bilə qalaq. Xeyri olsun da. Sağ ol ay bura, sağ ol. Çəkiliş var idi. Nicat da sağ olsun yenə bizləndi. Kameramız burada. Səssiz zapis verədim, indi qutardım. Sizə bir dənə söz deyim, bu mənim müdürümdür, qadın. Bu da onun köməkçisidir. Biz də onun işçiləriyik. Rohana şirkətinin videosunu çəkdik, qutardı. Təzə aldılar bu maşını, xeyri olsun deyək. İndi bunu tuning eləyəcəklər, bir-iki aydan sonra bu maşın tamam başqa cür olacaq. Onun da bir dənə videosunu çəkəcək. Onu da yəqin, Depro video səhifəsində bunlar hamısını izləyə bilərsiniz. Toyota Camry'a nə oldu deyənlər? Heç nə olmadı, Toyota Camry bizləndi. Nə dəyişdim, nə satdım, nə bir şey saxlamışam. İş üçün sürürəm hələ ki, ondan sonra da yəqin ya bunu aitənə ya özümə saxlayıram o bizim maşında. Yəni ailə maşını oldu da bu belə. Həm iş həm ailə rahatdır. Həm də Nizad bala maşını öyrəşir də. Dedi mən bu maşını öyrəşmişəm Royal. Gəl bunu satmaya qalsın. Nizad kimə salam göndərmək istəsən? Dostlarıma.
dostlar var. Eşk olsun, Nizat'ın dostları. Kısa sen bir tane, deyorsan, məktəb yoldaşın yazmışdı. Dedi, Nizat'la bir sinifte oxumuşam, dedi, ya nəsə. Dedi, çox yaxşı oğlandı, deyir. Sağ olsun. Sağ olsun. Baxarsan. Ancaq hansı videoda yadınlandı? Amma bir tane Nizat, mən sənə tapıb göndərirəm onu. Ha, o aşırın belə uşaqları. Bu da bizim avadanlığımızın yarısı buradadır. Maksimum uca kompaktlaşdırmışıq hər şeyi. Demək olar ki, bir sumka ilə çıxırı çəkilişə. Bir də Nizatın su çantasıdır. Bunsuz da Nizatsız yola çıxmır. Ha, bunsuz yola çıxmır. Səhv belə. Getdik vloglarımızın davamına. Hə, məkanımız da buraydı. Çox qəşən yerdir. Burada bir dəfə video çəkmişəm. Bu ikincidir. Bir şey demək istəyirəm uşaqlar, bu Depro Video mənim kanalımdır. Buradakı da ki, yeni açdığım şirkətin adıdır, Depro Video. Bəzən suallar verirlər ki, o sənindir, ya sənin işlərin kimsə paylaşır. Yox, heç kim paylaşmır, özüm paylaşıram, öz işlərimdir, özüm çəkirəm. Bu kanalda mən həm şirkət işləri paylaşıram, həm müştərinin sifarişi olan işləri və özüm də bəzən xoşuma gələn mahnıları başlamışam təzdən. Editləməyə, həmin videoları təzədən həmin mahnıları editləməyə və paylaşmağa. Yəni, əgər dəstək olmaq istəsiniz, buyurun bu kanala da abunə olub, videolara baxa bilərsiniz. Depro Video linkini aşağıda qoyacağam. Gəlmişəm Rosa, sevmədiyim mağazaya. İndi deyəcəm sizə niyə gəlmişəm burada çıxandan sonra. Deməli, gəlmişəm şəkil baxmaya, burada biraz ucuz olur, amma ola bilsin istədiyim şəkil də olmasın, ona görə Rosa girdim. 30-50 ölçüsə şəkil axtarıram. Görə 24 dollardır. 40, 30-un 40-adır bu. Qəşən şəkildir. İndi 30-50-yə nə şəkil axtarıram, onu da deyəcəm. 30-un 40-a. Bu nəsədir? 30-un 40-a. 40-ın 40-a. Çox qəşən şəkillər var burada. Super şəkillər var. Amma mən ölçü, size söhbətinə görə tapa bilmirəm. 24-36-ya. Bizim uşaqlar rəsmi çox sevir. Mən də bundan aldım. Flamaster aldım. Suyun əliyənə çox bunu da sıx edirlər. Qoy bundan şəkil çəksinlər üstündə. Ha, bu canvasdır. Bundan rəssamlar şəkil çəkir. Görə də bəlkə rəssam oldular. Həvəsləri çoxdur. Buranı için biraz görsədim sizə, belə çox qarışıq şeylər var, yaxşı şey tapmaq olar, amma gəl biraz axtarasan, mən belə qab-qazaq yaxşıdır tapmaq olar, başqa şeylər belə də yaxşı olmur, amma olanda da olur, belə də orta yerdir, amma yaxşı şeylər dediyim kimi tapmaq olar, bir də elə mal gətirirlər ki, qiymətindən qat-qat aşağıdır. Baxsan desən ki, oydu, necə ola bilər bu? Hə, gəldim, yenə Rostdan heç nə ala bilmədim. Bir dənə bunu aldım uşaqlar üçün. Bir dənə izləyici yazmışdı, deyir. Atan düşən cırtapırta çox qorxa istəyirsən. Cırtapırta, ancaq bura gəlindən sonra sözü o qədər işlətmirdi. Oxuyana mənə ləzzət elədi ki, ayda, nostalgiya yaşatdım. Əslində söhbət necədir, mən sizə deyim. Amerikada adam tək yaşayır. Yəni, çox görüşməyə, belə gəzib tozmaya belə dost tanışı olmur. Mənim ümumiyyətlə, belə var tanıdığım, amma görüşdüyüm adamlar çox azdır. Sayla bir-iki nəfər belə görüşdüyüm adamlar var. Ailə ilə görüşdüyüm adamlar ümumi olaraq azdır. Hər adamdan adam görüşmək istəmir ailə ilə. Tanımırsan, eləmirsən, üç gündür tanıdığın adamla belə ailəvi görüşdürə də bilmirsən. Ona görə uşaqlar da belə tək böyüyür, sən də belə ailə içində qalsın həmişə, hara getdin öz ailə ilə. Əslində, bu da çox yaxşı şeydir, ailə ilə daha çox vaxt keçirdirik. Mənə heç narahatləmir əslində bu şey, amma uşaqlar darıxır. Adam hiss eləyir, uşaq uşaqla oynamaq istəyir, sənlə nə qədə oynayacaq uşaq, yəni gəl, sən nə qədə uşaqla oynayacaqsan. Ona görə bu cırta burada xərclədiyimiz şeylər əslində uşaqlara görədir, uşaqların üzü gülsün deyə, uşaqlar darıxmasın deyə. Məncə, pulun o qədər önəmi yoxdur, varsa eləmək lazımdır. Məsələn, mənim bu günlə imkanım var, alıram. İmkanım olmayanda, deyirəm uşaqlar, bu günlə atamın pulu azdır. Bəs şey eləməyək də, sabah alaram, başqa vaxt alaram. Uşaqlarım da sağ olsunlar, atalarım başa düşürlər.
bilirlər nə var, nə yox. Uşaq da olsalar, mələk çox yaxşı başa düşür. Balaca da mələkdən görür. Deyirəm, yox, olmaz. Özü bəzən deyir, ata, bundan məndə var, amma oynayıram, qoyuram yerə, qoyacağım yerinə. O yerlərini də istəsiz bir dəfə çəkərəm üst-üstə düşsə, görsədirəmsə, onun belə reaksiyaları uşaqların. Yox deyəndim, nə reaksiya verirlər. Yola verirlər uşaqlar məni. Mən də çalışıram, həmişə əlimdə pul oldu. Uşaqlarım üçün nəsə alım. $10, $20, $30, $40 bu bizi kasıb eləməyəcək, nə də varır eləməyəcək, amma uşaqlarımızı yüzünü güldürəcək. Mən o niyyətlə, o prinsiplə bunu həmişə eləyirəm. Məsləhətdir ki, eləmirsinizsə, siz də bunları eləyin. İnanıram ki, eləyirsiniz. Gəldim Home Goods-a, öz üstürəm Home Goods. Home Goods. Burada yaxşı rəsimlər falanlar olur. Xanım, icazı verin, bizə sürək. Buradadır. Sağda saxlayayım burada bir yerdə. İçərini çəkmədim. Zaten buranın içərisini siz obursu videolarda görmüşdünüz. Amma istədiyim şey tapa bilmədim. Baxdığım, tapdığım şeyləri çox bahaydı. Yəni, biraz büdcəni aşırdı deyənə mən də almadım müəyyən. Bir qiymət limit tutmuşam özümdə. O qiyməti olsa alacağım. O qiyməti olmadı. Sözünüzü hazırmışam. Qarın ucu. Deyir ki, mədə öcə deyir ki, ged evə, mən də öcə gedirəm evə. Niyə şəkil almaq istəyirdim? Bu divarı cover eləmək istəyirdim. Həm günəş düşür, həm də ki, arada burada nəsə video falan çəkmək istəsəm, arxada belə pəncərədən işıq gəlməsin. Ora əvvəl belə pərdə vururdu, o pərdənin yerləri də var. O pərdə biraz yaxşı görsənmirdim, ona görə. Kompüter stolumu da yerini dəyişmişəm bu arada. Əvvəl buradaydı, indi... Buradadır, burada daha qəşən görsənir. İndi vaxt keçəyir də, buraya nərdə biraz bəzləyib düzəyəcəm özüm üçün. Belə maraqlı bir şey eləyəcəm. Burada belə bunu ayaqlara yığışdırmışam, bundan üçün də istifadə edirəm. Gördüyünüz kimi, bu belə bir şeydir. Çox rahatdır. Dəyişik, biraz çox gələsəm. Bunu eləyirəm, belə. Bunu açma vaxtı gəldi, çatdı. Fərhada buradan təşəkkürümü bildirəm. Sağ ol, Fərhad. 26 gün elə bir şey hadisələrində, bu erməni hadisələrində göstərdiyimiz fəallığa görə bunu bizə göndəriblər. Yazıda da o hadisələr yəqin. Döş nişanı, qələbə döş nişanı. Çox qəşənə keyfiyyətdədir. Deməli, belə bir təşəkkür namı da var bunun içində. Fərhəd Ələkbərzadə, Həmid Azəri. Bunların yaratdığı, bu iki gənədə, bu Fərhadın və Həmidin yaratdığı Azərbaycan Union təşkilatının tərəfindən verilən bir şeydir. Bunu mən qoyuram tərəfə, bu da nişanın özüdür. So, Məriyəm, indi biz hara gedirik atayla? Balna adı şopikdə? Hə, indi sonra nə eləyək? Nə eləyək? Nə eləyəcək sonra? İndi sonra toyzə gedəcək. Toyzə gedəcək? Amma Somi toyz var. Somi'nin toyzı var. Toyz üçün hara gedəcək? Make-up alacaq indi, make-up. Make-up alacaq? Hə, mən gitməyəcək mənə acıma. Make-up almayaq da, Məriyəm. Hə. Başqa şey alaq? Hə. Nə alaq başqa şey? Bəcə nə? Smoker. Nə? Bəcə bayka baxay. Bayka, bayka istəyirsən sən. Onda görə targetə gedək ki biz. Sən bayka sürə bilərsən ata olsa. Bəcə, ələ ol. Heç bəcə. Ələ ol bəlkə. Hə, ələ basko. Amma boyayacağım. Sən biraz elə bir çox şey istədin atadan, hə? Mani varındır, mənim manim biraz azdır, bəla hamısını ala bilmərəm. Bax, məndə bunu var. Səndə var mani? Hə, bu. Kim verdi o manini sənə? Ana. Nə qədədi orada? Bu. Onda $1. $1, $1. Baxın, görsət, yaxşı-yaxşı görsət.
Ay maladesin. Ay, ondan ne alacaksın özbe sen? Balon. Balon alacaksın? Gel belirle. Ata bir tane balon alsın sensin. Hı. Kalanını da anayla, badına giden de alar o. Ne dedi? Bacı için de bir tane alır, bir tane de sen alır, iki tane balon alır. Gedirim Meryem'le, benim bir işim vardı. Dedim Meryem'i de aparım özümle, evde bacı ders edilir, bu da darıxır tek. Bacı dersinle de darıxırsan sen, tek kalsın ha. Can. Ata sen aparı gezmeydi. Ha, şimdi sen hungry olsun ne yiyeceksin? Bench price? Bench price evde var da. Neyin sen söyle bir de bench price aldım sen için? Şimdi gummy aldım. Gummy aldım. Yandırma. Yaxşı, day yandırmayacağım. Söyle, day cold olmayacak. Geldim 99'a. Burada böyle şeyler çok ucuz olur. $1 dedim. Şarama başka yerlerden hem 3 dolar, 4 dolardı. Onca ettim. Buraya geldim. Burası her geldi. Yaxşıdır. Maraqlı oyuncaqlar da olur arada burada. Ucuz alışverişin yeri burada. Gəl Məryəm, gəl. Da bu şəhərlərsin gəlmişdi, xoşlara gəlir. Burada $1-adır bunlar. Başqa yerlərdə $3, $4-adır. Hə, Məryəm gəl bura, Məryəm. Gəl də başqa yerlərə. Toyza baxaq, hə. Sən excited oldun yenə. Gel bunu alım sen için. Bu evi temizleyersen ana için. Cleaning'di. Hı. Ha? Hı. Gel bunu alım. Var ya. Var ya. Var ya. Al bunu sen için. Hı. Hı, yaxşı götür. Bu bacı için ne alay? Bacı için ne alalım? Bəs Məryəm? Hı. Squishy. Bəs dün de squishy çok aldır. Hı. Başka şey alalım. So heavy de. O vaki de, onu at. Onu at şu tarafa. Sen burada yiyorsun, her şey sergiyle yığılır. O taraflarda her şey çok sergiyle iş yığılır. Ha, gördüm kızım, gördüm. Ha, Meryem'le çıkmanın bir tane minus cihazı var. Çok su alır adam. Koymur danışma, kalan da özü danışma. Ha, burada dediğim kimi de daha sərgəli, daha yaxşıdır. Şimdi her yerde dediğim kimi yaxşı olmayabilir. En böyle pis, böyle çok pis, bərbad vəziyyətli de olabilirler bunlar. Ama biz tarafdakı neyse çok sərgəli. Bir defa girdim, hoşum geldi. Böyle xırdaxuş olanda, uşaqlar için böyle oyuncaq isteyenler gəlib buradan götürebilirim. Gedirim. Yolumun üstü özde. Şimdi dərələrsən yemək hələ buradan alacağım çünkü ucuzdur. Ha. Baby. Gel de skorullar için yemək alay, gel. Baba sır yolları mən neçə alıram? Yo, o da olacak ama başkası var. Başkasına bakmalıyım. Big one'a bakarak. Gel o tarafta var. Burada sen iki neçə alıram. Burada $1 adı. Görürsünüz. Meryem, çips istiyorsan? Yok, bizde var. Bizde var, malades, malades. Nasıl? Sen pesok görürsen... $2 adı ama ben neçi almıştım yadından. Yok yok, marshmallow yok, please, yok. Ana ne dedi? Ana ne dedi? Nasıl dedi? Dedi Allah, bazı en verip soruşar ama. Ya. Soruşayım? Ha. Yaxşı soruşarım. O yaxşı şeydi, öyle rakısı onu yiyorsunuz. Taptım Meryem, bak bunu alacak. Bu da, hoş değil. Bu hoş değil. Skorullar hoş değiller, ha. So happy oldun Meryem. So bunları aldık, $25 cemi pul verdi her şeye, gördüğünüz şeylere. Arada böyle mağazaya gelmeye lazımdı. Çok sərfəlidir. İndi bacı. Ha, indi gedirik eve bir şey, bacı evdədir. Ha, $25 xərclədi. Əvəzinə həm uşaq sevinir, həm mən çıxdım işlerimi gördüm, həm də ki bir yerdə vaxt keçirtdi. Həm də çox fayn idi belənsinə, hə Meryem? Əvvəllər anda mələklə gedirdim, Meryem bazaydı, etiyə çıxa bilmirdim. İndi Meryem maşallah 3 yaşı var, 4 yaşın içindədir.
bilirim. Meryem'le de gezmeye gidə bilirim. Dərələrin qabı boş qalıb. Onlar gəlib ucu, biri gəlib ucu. Gözlərsində yiyisindir. Burada deyirsən bir an bülbüldür. Həmişə belə. O düz yuxarıdadır. Həmişə səsi gəlir. Üstündən heç bir dəqiqə keçmədi. Gəldi götürdü birin getdi. Onu nə üçün gətirmişsən, Məryəm? Hə? Decoration wall. Öz otağıza burada decoration wall'da. Okay, hamısını yapacağım. Elə hamısını elə. Mənim kəram metodudur, qədər. Ha? Bayağı məlişirdin, göy çay metodudur. Bəli, mənim kəram metodudur. Başında çəkin.